Salam. Bugün Jack Journal eləyəcəyik, amma fərqli bir tərzdə. Bu başqa bir dəftərdir, daha sərt qalıbı olan bir dəftərdir. Yəni daha sağlamdır. Digər dəftər, keçən dəfə istifadə etdiyim dəftər də buradadır. Burada daha çox bu nazik dəftərdir. Belə dəftər Jack Journal üçün tövsiyə eləmirəm. Ancaq burada daha çox tullantılar, daha çox istifadə olunmuş, dönüşdürülə biləcək şeylər varsa, burada bu dəfəki isə daha çox estetik tərz olacaq. Journalim kimi düşünə bilərsiniz. Belə bir şey almışdım. Sticker keçsin və göstərdim. Bunu açdım. Əslində heç ürəyimcə olmadı. Niyə? Çünki belə bir kağızlar var. Üstünə də yazılıb əslində deco paper. Mən bunu deco sticker olaraq oxumuşam. Mənimki yapışdırmaqdır da, yəni kağızlarla uğraşmağı çox sevmirəm. Əgər estetik bir şey hazırlayacağımsa, o da bu şəkildə vintaj tərzindədir. Belə qəribə köhnə ulduz xəritəsi, astrologiya kimi bir şeydir. Köhnə yer kürəsinin xəritəsidir. Belə bu tip şeylərdir. Yarımkürələrin xəritəsidir. Daha çox niyəsə xəritə var. Bilməm səbəbini, belə bir qarışıq özləri sanki hazırlayır. Mənim eləmək istədiyim buydu. Bunu da özü eləyib də, yəni bütün şəkilləri sən yapışdırmısan. Mənim xoşuma gəlir ki, sən bu kağızı yapışdırım üstündən kəpənəyi, üstündən. Bunu da özü eləyib deyəm. Mən burada xüsusi nəsə eləməyimə ehtiyac yoxdur. O cəhətdən bəyənmədim, amma belə bir video çəkə bilərəm dedim və söhbət eləmiş olarıq. İçində amma qəşəng stikerlər də var, haqqına girməyim. Çox keyfiyyətli deyil, amma qəşəng görünümü var. Hətta fikirləşdim ki, bunu da nəsə istifadə eləmək olar. Bu dəftərin də kalıbı çox qəşəngdir deyə, üstündə qəşəng durar deyə düşündüm. Görürsünüz, əvvəlki xəritədə bu Hindistan birləşiymiş bura. Qəribə. Belə. Bugünkü mövzumuzu açığı fikirləşməmişəm. Spontan çəkməyi düşünürəm. Səmimi olmaq gərəkirsə, bir dəfə cəhd elədim videoya, amma alınmadı deyə ikinci dəfə cəhd eləyirəm təzədən. Onda da bir ideyam yox idi. İndi də bir ideyam yoxdur. Amma rahat buraxıram. Necə alınırsa, elə də davam eləsin. Məsələn, bunu yapışdıra bilərik elə bura. Elə bu şəkildə başlaya bilərik. Sual ola bilər ki, niyə mən bunu bura yapışdırım, bu qədər vaxt verim buna və yaxud da niyə buna pul verim, alım? Yəni burada stikerə pul verilib, bunlara pul verilib, kleyə və oturub 1 saat bunu seçib yapışdırmaq təbii ki, vaxt alan bir prosesdir. Sual ola bilər. Mənə görə insanın hobbiləri olmalıdır. Niyə vacibdir bu? Çünki bizim hər birimizin gündəlik, yeni dövrdə də belə bir şey var ki, hamı karyera planlayır, bir özünə bir, belə deyim də, yol xəritəsi çizir. Orada o qədər şeylər qoyur, yollar qoyur. Bunu eləyərəm, onu eləyərəm. Bu işlə məşğul olaram. Biraz da hələ həyatda olur da, stres çox olur. İşin stresi var, ailənin stresi var, şəxsi həyatda planlar var. Hamısı qarışır bir-birinə və belə olan dönəmlərdə sənin ehtiyacın olur məncə biraz daha beynini, ruhunu sakitləşdirməyə, bu dünyadan biraz daha xaric olmağa. Hobbilər burada çox önəmlidir deyə düşünürəm. Mənim həyatımda da bir neçə belə dönüm nöqtələri olub ki, belə çox böyük dönüm nöqtələri deyil, amma hər insan həmin dönəm üçün içində olduğu bir vəziyyət olur da. Məndə də o vəziyyətlərdə ən çox köməyimə gələn şey özümə vaxt ayırmağım olubdur. Ola bilər ki, mənə ən çox təsir edən hobbilərdən məsələn üzgüçülük olubdur. Mən üzgüçülüyə başlayanda üzməyi bilmirdim. Əslində çox uzun müddət də davam eləməmişəm. Çox qısa bir dönəmdə
Ancaq o dönəmdə ağır işləyirdim. 9 saat, 8 saat və onsuz da stres var, gələcək qayğısı var, nə edəcəm falan filan. Bir tərəfdən qarmaşıq hiss eləyirəm. Bu dönəmdə olanda mən bir qərar aldım ki, mənim bir hobbim yoxdur, bir uzaqlaşdığım bir şey yoxdur. Hətta fiziki aktivliyim də yoxdur. Yaxşı olar ki, əgər elə bir dönəmdəsinizsə, vaxtınız yoxdursa, hobbiyə falan, bunu fiziki aktivliklə birləşdirə bilin. Məsəl üçün, velosiped sürmək. Velosiped sürmək çox qəşəng, həm fiziki aktivlikdir, həm də hobbidir. Eləyə bilərsiniz bunu. Çünki biraz ayrılırsan o stresdən, günlük qayğıdan, problemlərdən, bir tərəfdən də fiziki aktivliyini edirsiniz. Amma yox, belə vaxtınız varsa, fiziki aktivliyiniz varsa, məsələn, yürüyüş eləyirsinizsə ya da nə bilim, bir idman növü ilə məşğulsunuzsa və yaxud da iş şəraitiniz elə aktiv bir işdirsə, onda bu cür oturaq hobbilər ehtiyac duyur adam. İnsan uzaqlaşmağa. Və dediyim kimi, məndə də əsas dönüm nöqtələri oldu ki, mən artıq özümə vaxt ayırmağa başladım. İlk belə əməlli təsirini hiss elədiyim hobbim yazmaq oldu. Gedirdim bir kafe şopa, bir yerə və yaxud da elə evdə əgər imkan varsa tək qala biləcəyin sakit bir ortam. Bizə yox idi, ona görə mən gedirdim. Və o ortamda mən qəşəng özümü dinləyirdim, sakit olurdum, yazırdım, zehnimi sustururdum. Mənə həmişə zehnimi susturan aktivitelər daha belə cazib gəlibdi. Nəinki digərlər. Bura heç cür bir şəkil tapa bilmirəm. Həm danışıram deyə bilmirəm, danışdığıma fokuslanım. Yoxsa bura bir gün ikisini bir yerdə harmoniyada apara biləcəyimə inanıram. Dediyim kimi, həmin dönəmdə yazmağa başladım. O qədər gözəl gəldi ki, və mən o vaxta qədər heç vaxt tək qalmırdım. Nəsə bir yerə gedirəmsə, tutaq bir restorana gedirəmsə, bir məkana gedirəmsə, düşünürdüm ki, ora mən getməliyəm dostlarımla, ora mən getməliyəm ailəmlə. Heç vaxt tək ağlıma gəlmirdi mənim. Çünki belə bir görməmişdim də, belə bir şey ki, sən tək də bir şeylər eləyə bilərsən, tək də gedə bilərsən. Bu individual bir şeydir. İstəyə də bilərsən, istəməyə də bilərsən. Mənə həmin an üçün bu yaxşı gəlirdi. Hiss elədim ki, artıq mən öz seçimlərimi eləməkdə, artıq öz yolumu tapmaqda, nə istəmədiklərimi bilməkdə. Məsələn, istədiyimi indi də yalan deyərəm də, belə iddialı demirəm ki, mən bilirəm artıq nə istəyirəm konkret. Mən bilirəm, özümü tapmışam, əminəm mən buyam. Mesela onu deyə bilmirəm də, hələ ona mənə cəsarətim çatır. Çünki bəlkə də ona qədər yol qət eləməliyəm, hələ özümü daha çox kəşf eləməliyəm. Bilmirəm. Yəni, həmin dönəmdə mən özümə sual verməyə, niyə bunu eləyirəm, niyə belə bir yoldayam, ona qədər heç vaxt sorğulamamışdım. Bəlkə də yaşla əlaqəlidir. Mən bunu elədim təxminən 19 yaşımda, yoxsa necəsə 19 idi də. 19 yaşımda mən artıq bunu eləməyə başladım. Qısa bir müddətdə bunun fərqini də çox gözəl şəkildə görürdüm. Daha sonrasında uşaqlıqdan bir hobbi deyirsənsə, belə xüsusi hobbim olmayıb. Bir çox sevdiyim bir şeyi xatırlayıram, velosiped sürməyi. Velosiped sürmək mənim üçün hobbidən yox, daha çox uğur hekayəsi kimi bir şey idi. Mənim əmim qardaşıma velosiped almışdı. Ad günü idi, yoxsa necəsə elə biləməyib, bilmirəm, niyəsə almışdı. Qardaşımla məndən 2 yaş böyük idi. Və mən başladım deməyə ki, qardaşıma o sürə bilirdi. Mənə də velosiped sürməyi öyrətsin. O da dedi, təbii ki, səndən böyük 2 yaş qardaş, sən balacayam da. Mən şey kimi görür, uşaq kimi görürsən, bunu sürənsən, yıxılarsan, eləyərsən falan filan. Sonra mən atama dedim ki, mənə velosiped sürməyi öyrət. O da çox belə səbirli idi. Çıxdı velosipedin üstə özü 1-2 qrup vurdu, sürdü. Dedi ki, belə sürürlər. Sağ olsun, yəni ən azı cəhd elədi, amma mən təbii ki, ondan öyrənə bilmərəm. Sənin velosiped sürməyin üçün direkt ona oturmağın lazımdır da, onu cəhd eləməyin lazımdır. Qardaşım da təzədir deyə, təzə olanda necə olur, insan istəmir də, ona zərər gəlsin, belə
sığallayır eləyir. Məni qoymurdu ki, sən sındırıb eləyəsən də, həm də yıxılarsan, sürmə. Günortalar yay olurdu, bizdə çox isti olurdu. Hamı yatırdı. Bir bakalım kim yatmırdı? Mən. Yatmırdım çünki Velsaveti birbaşa deneyimləyəcəkdim həmin dönəmdə. Ona görə yatmırdım. Gedirdim sürməyə. Bizim qapıda belə daşlar var idi. Belə düz həyətimiz yox idi. Orada sürə mən başladım öyrənməyə velosiped sürməyi. Hətta yalan demirəm. O qədər yıxılmışdım ki o velosipeddən. Dəmir velosipetin rolu ikiyə ayrılmışdı. Yadımdadır ki, ata onu şey eləmişdi. Suvarka deyirlərdi ona. Suvarkalamışdı ki, sürə bilsin qardaşım. Mən onu sındırmışdım o dərəcədə. O qədər yıxılmışdım ki, artıq dəmir belə olmuşdu da, qırılmışdı. Sonrasında mən artıq velosiped sürmək mənim üçün bilirsən nədir? Mən hər şeyi bacara bilərəm. Bir növ elə bir özümə isbatlamışdım ki, mən elədim də, bunu mənə deyirdilər, eləyə bilməzsən qardaşım. Təbii ki, uşaqdır da, orada xüsusi bir şey yoxdur. Eləyə bilməzsən, zarafatlaşır, eləməzsən falan. Mən amma onu eləmişdim orada. Mənim üçün o hobbidən çox daha uğur hekayəsidir. Onun üçün ona hobbi deyə bilmirəm də, onu bacarmışdım mən. Bu qəşəngdir. Amma bunu hara yapışdırırsan? Həqiqətən heç bir fikrim yoxdur. Nə danışacağım və nə yapışdıracağım barədə. Bu belə gözəldir amma. Daha sonra hobbilərimdən o üzmək məsələsi. Mən üzməyə başlayanda gördüm ki, mən nə qədər özümü, bədənimi sıxıram. Belə indi sizə göstərə bilmirəm çünki stolun üstünü görürsünüz. Və çiynimi falan çox sıxırdım. Ümumiyyətlə belə gərgin adamım da, rahat adam deyiləm. Onda ümumiyyətlə elə idim. Buraxa bilmirəm bir şey, boş verə bilmirəm həmin dönəm üçün. Və suya mən gördüm ki, suda özümü rahatlaşdırıram. Bir növ su həqiqətən sənin o özünü sıxmağını, gərməyini çox alır. Bir də həmin vaxtda artıq mən bir şeyə fokuslanırdım deyə heç bir şəkildə işi, gələcək qayğısını, mən nə edəcəm, bu kimi problemim olmurdu. Onlara fokuslanmırdım. Bu çox qəşəng bir şey idi mənim üçün. Mənim tam olaraq həmin dönəm üçün ona ehtiyacım var idi. Və sonra bu Junk Journal mənim ən favori meditasiyam oldu. Meditasiya da bu arada hobbimdir. Amma ikisi bir arada daha xoş gəlir mənə. Bir də danışmağı çox xoşlayıram, amma məni başa düşə biləcək bir şeyləri öyrənə biləcəyim insanlarla danışmağı daha çox xoşlayıram. Belə həyati olmayan məsələləri, daha belə dərin məsələləri, mistik məsələləri danışmağı xoşlayıram. Və son olaraq hobbinin önəminə gəlim burada. Biz bir şeyə günlər içində çox bağlanırıq. Necə deyim onu ki, nə şiş yansın, nə kebab. Ola bilər çox dostlarımıza bağlanırıq. Ola bilər çox işimizə bağlanırıq. Ola bilər bir şeylərə bağlanmaq, fanatikləş olmaq yaxşı bir şey deyil. Ya da çox belə karyera odaqlanırıq. Belə də yəni yapışırıq bir şeydən buraxmırıq. Bu çox zərərli bir şeydir. Çünki o şeyi biz itirə də bilərik. Çünki həyatda heç nə bizə əbədi olaraq verilməyibdir. Verilə də bilməz. Sadəcə müvəqqəti bizimdir. Yəni həyatın özü sonsuzdur elədir. Yəni kimə nə əbədi verilib ki, kim əbədi dünyada qala bilib desin ki, mən əbədi qalmışam da bu dünyada. Hə, mən orada hobbiləri eləyəndə o hər şeydən sanki uzaqlaşırdım. İndi də belədir. Sən sorğuluyuram özümü, suallarım olur. Və yaxud da həyata dair bir şeyin olur, bir planlaman olur. Ancaq bəzən onlar baş tutmur, olmur. Ya da olur amma
sən orada olmursan da artıq. Həmin dönəmlər üçün o hobbi adama göstərir ki, bir şəkildə məşğul tutursan özünü, həyata çox da belə bağlanmırsan, çox da belə ondan yapışmırsan. Bəzən o çox mənə görə dəyərli bir şeydir, o yapışmamaq, boş buraxmaq. Və adi, elementar bir şey deyirəm. Çox insan bir şey eləməyə çalışır da. Nə bilim, bir dil öyrənmək. O qədər ondan yapışır ki, öyrənəcəm, belə eləyəcəm, bacaracam, eləyəcəm, amma bu olmur. Çünki onu çox istəyir, çox yapışıb ona. Biraz onu buraxsa olacaq. Və hobbi o buraxmağa ən gözəl bir şəkildə təsir edir. Bir də bilmirsən də nə olacaq, bilmirəm, nəsə düzəldirəm. Sonra bir şey alınır, baxsan ki, planlamadan, düşünmədən, axtarmadan bir şey eləyəndə nə qədər də qəşəng alınır, elə də gözəl olur ki, əslində sənin heç ehtiyacın yoxdur o boyda düşünməyə, o boyda axtarmağa. Biraz da elə yaşamalısan, biraz da həyatda olmalısan. İndi bu video kimi. Bunları eləməyəndə, o hobbini buraxma, bunu hobbi ilə eləməyə də bilərsən, dillə eləyə bilərsən, mənəviyyatla. Bilmirəm, bir şəkildə o həyatı biraz buraxmalısan. Onu eləyəndən sonra görürsən, özlüyündən olurmuş elə. Niyə mən özümü öldürürmüşəm? Çox da belə çabalamağa ehtiyac yoxdur. Başka mənim nələrim var? Burada əslində belə estetik, burada journaling, planninglə bağlı var. Bunlardan hansı olar sizcə? Bunların rengi çox parlaqdır. Mənim konseptim isə biraz daha solğundur. Ona görə düşünürəm ki, bu uyğun deyil. Amma burada yazılar olmalıdır, onu tapsam. Bu kitaplar yaxşı olar bəlkə də. Amma hara? Qalsın, bunu düşünərik. Biraz daha stikerlərimizə baxaq. Bunu da bayaq bəyənmişdim. Yapışdıra bilərəm. Buraya yapışdıracağım. Çünki niyə də olmasın? Bura nəsə yazı yapışdırmaq istəyirəm. Hele hobbini bir sözlə ifadə eləsən, goodbye stress. Çünki bence ən önəmli stresə kömək eləyir. Qayğılar. Təslim olmaq, buraxmaq, important. Bu çox importantdır. Bəzən dinləməmək, eşitməmək, sənə belə bağırsa da bu şəkildə mikrofonla görməzdən gəlmək. Onlar gəlir və keçir. Sən həyatdakı səni təmsil edən şey nə o uğurlarındır, nə o karyerandır, nə o belə düşündüyün qayğılarındır. Yəni sən həyata buna görə gəlməmisən.
Özüm də düşünürəm burada. Çünki mənim də ən çox belə çox beynimi planlamağa odaqlı bir insan, yəni düşünürəm qəribə oldu. Mən nəyi eləyə bilərəm, nə etməliyəm, nəyi necə eləsəm daha yaxşı olar. Amma keçir hər şey, hər biri, yəni bunu yapışdıracağım. Sadəcə həmlə sakit olmalısan. Baxmalısan ki, nə olur. Bir söz var idi, o qədər xoşuma gəlirdi, o deyirdi ki, əgər sən evində oturub bir odada, elə bir şeydi, türkçə oxuyurdum, heç nə eləmədən otura bilmirsənsə, deməli nəsə var orada. Tam sözün necə yazıldığı və hansı əsərdə olduğu, hansı kitabda olduğu yadımda deyil. Yadımda olan odur ki, mənası budur ki, sən tək başına da oturanda bir otaqda bir şey eləməyi bacarmalısan. Bacarmırsansa burada bir problem var. 29. Bilmirəm mənası nədir, amma burada çox gözəl görünür. Burada da yapışdırıblar. Bəzi şeylərin mənasını bilmirik. Bəlkə də çox sorğulamaq da lazım deyil. Hər şey biləndən sonra eləyəcəyini düşünürsən, qoy bunu öyrənim, sonra istifadə eləyərəm, amma elə deyil. Həyat gedir, bəlkə də sən bunu öyrənə qədər bilməyəcəksən, amma istifadə eləyib bilənlər üçün bir ilham ola bilərsən. Niyə də yox, maybe. Biraz daha qarmaşıq bir söhbətimiz oldu. Ümid edirəm gələn dəfə daha planlı və daha bir mövzu üzərində söhbət eləyərik. Söhbət deyil, daha çox tək danışıram deyəm. Biraz o da qəribədir. Amma yenə də mən bəyəndim əsərimizi. Əsər demək olarsa əgər. Bye bye.